Salam, əziz şagirdlərimiz. Bugün biz sizinlə qeyri-cinsi çoxalma haqqında danışacağıq. Biz artıq keçən dərslərimizdən bilirik ki, canlıların ən mühüm xüsusiyyətlərindən biri çoxalmadır. Hansısa bir canlı təbiətdə artıb çoxalmasa, onda onun nəsli tamamilə kəsilər. Çoxalmanın isə təbiətdə iki əsas forması mövcuddur. Qeyri-cinsi çoxalma və cinsi çoxalma. Qeyri-cinsi çoxalmada adətən bir valideyn fərd iştirak edir. Və bu prosesdə cinsiyyət hüceyrələri əmələ gəlmir. Siz artıq cinsiyyət hüceyrələrinin nə olduğunu bilirsiniz. Bunlara qametlər də deyilir. Erkək qametlər, dişi qametlər. Amma başqa cürdə adlandırmışdıq. Məsələn, dişi qametlərə yumurta hüceyrəni aid eləmək olar, erkək qametlərə spermatozoidləri və spermini aid etmək olar. Təbiətdə qeyri-cinsi çoxalmanın bir neçə forması mövcuddur. Bunlara bölünmə ilə çoxalma, sporla çoxalma, tumurcuqlanma ilə çoxalma, vegetativ çoxalma və s. aid etmək olar. Birinci, bölünmə ilə çoxalma. Biz sizinlə əvvəlki dərslərimizdə bakteriyaların çoxalmasını öyrənmişdik. Bilirsiniz ki, hər 20 dəqiqədən bir bakteriyalar iki yerə bölünməklə çoxalırlar. Bakteriyalar prokaryot orqanizmlərdir. Ona görə onların bölünməsi də daha sadə üsulla baş verir. Lakin bir hüceyrəli heyvanlar, amöb, evqlen, infuzor tərlik və s. Onlar da bölünmə yolu ilə çoxalırlar. Onlar bir hüceyrəli eukaryot canlılardılar və bunlarda hər bir ana hüceyrə bölünərək iki yeni qız hüceyrə əmələ gətirir. Nəticədə beləliklə də say artımı baş verir. Siz şəkildə amöbün çoxalmasını görürsünüz. Amöb beləliklə də həm nüvənin dartılaraq iki yerə ayrılması, həm sitoplazmanın iki yerə ayrılması nəticəsində iki yeni amöb hüceyrəsinə başlanğıc vermişdir. Təbiətdə qeyri-cinsi çoxalmanın bir forması da sporla çoxalmadır. Spor bir hüceyrədir, qlafdan, sitoplazmadan, nüvədən təşkil olunmuşdur. Adətən yosunlarda, mamırlarda, qıcılar, qatır quyruqlar, planlarda, o cümlədən göbələklərdə sporla çoxalma mümkündür. Sporlar əlverişli mühitə düşdükdə onlar inkişaf edərək müvafiq orqanizmi əmələ gətirirlər. Digər bir çoxalma üsulu tumurcuqlanmadır. Tumurcuqlanma da təbiətdə yayılmışdır. Bunlardan birini biz misal olaraq hidra misalında görə bilərik. Hidra suda yaşayır, o qədər də böyük heyvan deyil. Lakin ilin əlverişli vaxtında hidraların bədəni üzərində kiçik qabarcıqlar yaranır. Bu qabarcıqlar getdikcə böyüyür və bunun uc hissəsində qolcuqlar əmələ gəlir. Qolcuqların əhatəsində isə ağız yaranır və nəhayət bir qədər böyüdükdən sonra həmin hissə qopur və ana hidradan ayrılır və sərbəst yaşayan kiçik hidralara çevrilir. Bəzən tumurcuqlanma nəticəsində bir yox, bir neçə də belə fərd yarana bilir. Tumurcuqlanmaya daha yaxşı misalı maya göbələyində göstərmək olar. Biz hamımız məişətimizdə, mətbəximizdə maya göbələyindən istifadə edirik. Bu, xəmir qıcqırması zamanı istifadə olunur. Maya göbələyi bir hüceyrəli göbələkdir və onun hüceyrəsi üzərində tumurcuqlanma yolu ilə digər hüceyrələr yaranır və beləliklə də artıb çoxalırlar. Bundan başqa təbiətdə vegetativ çoxalma da var. Vegetativ çoxalma bitkilərdə geniş yayılmışdır. Siz bilirsiniz ki, kök, gövdə, yarpaq vegetativ orqanlardır. Ona görə də bu orqanlarla çoxalma da vegetativ çoxalma adlanır. Lakin təbiətdəki canlıların bəzilərində bir neçə hissiyə bölünməklə çoxalma da var. Bu da vegetativ çoxalmaya oxşuyur və heyvanlarda baş verərkən bunu fragmentasiya da adlandırırlar. Məsələn, əgər biz bu hidranı götürüb onu bir 100 yerə ayırsaq, onun hər bir hissəsindən əlverişli şəraitdə yeni bir hidra əmələ gələr. Bax, buna görə də buna fragmentasiya ilə çoxalma deyilir. Və yaxud da göbələk mitselləri bir neçə yerə parçalansa, qopsa və onların hər biri əlverişli mühitə düşsə, onlardan yenə də həmin o göbələk inkişaf edəcək. Lakin təbiətdə qeyri-cinsi çoxalma sürətli çoxalma olsa da, təkamül üçün o qədər də əhəmiyyətli deyil. Çünki onlar ətraf mühit dəyişikliklərinə o qədər də dözümlü olmurlar. Ən əsas canlıların çoxalma üsulu
cinsi çoxalmadı. Sonraki dərslərimizdə biz bunlarla tanış olacağıq. Paragrafların sonundakı tapşırıqları işləməklə öz biliklərinizi yoxlaya bilərsiniz. Beləliklə, sağ olun, gələn görüşlərə dək. Hey, dear friends, nice to welcome you here today in my lesson. Our today's lesson from Unit 8, Ecology and Man, and Lesson 2, The Weather in England. Yes, if you're really so interested about the weather in England, so our today's lesson is just for you. Sit close and watch me till the end. Now, yes, our today's lesson is about climate in England. First question is, what do you know about the climate of England? And the second question is, what is the best season in England? Okay, let's discuss. The climate in Great Britain is especially mild, and the British often say other countries have a climate, in England we have weather. Yes, why they say so? Because they think their weather really so changeable. That's why they think that other countries have climate, but in Great Britain, in England, sorry, we have just weather. Okay, the weather in Great Britain is so changeable. I have already mentioned it. And the best topic of the English is still the topic about the weather. After asking the question, how are you? What do you do? After answering to this question, very well, thank you. The next question will be, what's the weather like today? And to tell the truth, many of nationalities, wherever they go, the English travel abroad, all other nationalities surprised they are this kind of habit. Okay, the best time of the year in Britain is spring. Though it rains in spring too, still, it's really so favorite season in Britain. The two worst months in Britain are January and February. By the way, I again want to repeat that the weather is so changeable in Britain, and the saying, as changeable as the weather, comes from this all kind of weather, and this phrase is used just for a people who change his mood or opinion frequently. Now, okay, let's go to our topic. They are cold and unpleasant. I'm speaking about January and February. These 2 months are the worst months in England. The best place in the world for that season is to sit at home by the big fire, because really it's too cold in these months. Summer months are rather cold, and there can be a lot of rainy days. That's why most people, when it's summer, go for traveling other countries, because it's really so cold in summer in England. The most unpleasant side of British weather is fog. Yes, it's a great problem for them. This is extremely bad in big cities and especially in London. The fog spread everywhere. It's even in streets, over the houses, and also car moves along slowly, and people even cannot move without touching each other, because they can even lose each other in this thick fog. Okay, now go to our keywords. I want to introduce you our today's new words, keywords. First word is climate. It's a noun, the weather condition prevailing in an area in general or over a long period. To freeze, it is a verb. Turn or to be turned into ice. And the next word is pleasant. It's an adjective given a sense of happy satisfaction or enjoyment. The next word is changeable. Changeable is an adjective able to be changed or exchanged. Chilly, uncomfortably or unpleasantly cold. Yes, chilly also, as a part of speech, it's an adjective. Frequently, it means regularly or habitually. It means often. Frequently is an adverb. These new words, I want you to make up sentences according to these words. Try to use these words in your speech, because it's really so necessary for fluency of our speech. Now I want to give you your home task. What should you do at home? First of all, page number 113, exercise number 7, you should complete the letter using the correct tense form. If you open your books, you will catch me and you will understand what I want to say you. Please follow me. And page number 112, exercise number 4, what will you do? You will put the question to the missing words. Please open again. I want to repeat you that. Open and follow me what I want to say. Page number 112, exercise number 5, match the house. Now it's your home task. I want you to do this
all exercise at home by yourself because I have already explained all of these tasks to you and all your home tasks is, I think, clear to you. Now, before saying goodbye, I want to remind you your personal hygiene. What should you do at home whenever you come home? Always wash your hands and always keep your environment, yourself clean because it's really so necessary for each of us. Take care. See you for the next time. Bye-bye. Salam değerli şagirdler. Bugünkü coğrafya dersimiz torpakla bağlı olacak. Torpağın oyandığı bir dövrdə torpakla bağlı danışmaq yerinə düşərdi. Bu dərs sayəsində siz torpağın yaranmasını izah edəcək, torpağın münbitliyinə təsir edən amilləri müəyyən edəcək, həmçinin torpağın quruluşunu şərh etməyi bacaracaqsınız. Can torpaqla, torpaq canla qidalanar deyib atalarımız. Torpaqla bağlı bir çox ədəbiyyat nümunələrimiz vardır. Torpaq eyni zamanda bir neçə sözə sinonim kimi işlədilir. Vətən, ana və s. Lakin torpağın bir varlıq olaraq nə olması bizim üçün daha maraqlıdır. Torpaq yerin üst məhsuldar təbəqəsidir. Torpağın yaranmasına təsir edən amillər hansılardır? Torpaq mineral tərkibdən və üzvi tərkibdən ibarətdir. Torpağın mineral tərkibinə suxurlar aiddir. Suxurlar xırdalanaraq, parçalanaraq torpağın yaranması üçün ilkin məhsulu yaradırlar. Üzvi tərkibi isə bitkilərin və heyvanların çürüntüləridir. Torpağın bitki və heyvan çürüntülərindən ibarət olan hissəsi humus adlanır. Torpağın münbitliyini müəyyən edən əsas amillərdən biri də məhz torpağın humusunun miqdarıdır. Torpağın münbitliyinə təsir edən səbəblər isə burada əks olunmuşdur. Humus, hava, su, günəş istiliyi, mikroelementlər və məsaməlilikdir. Torpağın quruluşuna nəzər salsaq görərik ki, orada bir neçə qat mövcuddur. Ən üstdə bitkilərin və heyvanların çürüntüləri ilə zəngin olan çürüntü qatıdır. İkinci qatımız isə yuyulma qatı adlanır. Üçüncü qat toplanma qatıdır. Dördüncü qatı isə ana suxur qatı adlanır. Çürüntü qatı bitkilərin və heyvanların çürünməsindən yaranan qat, ana suxur isə suxurların parçalanmasından yaranmış ən ilk qat hesab olunur. Və bu qatların ortasında yerləşən yuyulma qatı və toplanma qatına keçid qatı da deyə bilərik. Burada isə biz torpaqların müxtəlif növlərini görürük. Torpaqların əsas tərkibi onun çürüntülərinin miqdarından, eyni zamanda onu təşkil edən suxurların tərkibindən asılıdır. Torpağın tərkibinin müxtəlifliyi onun rənginə təsir edir. Biz burada müxtəlif bitkilərin və heyvanların çürüntülərindən yaranan, eyni zamanda müxtəlif suxurlar üzərində formalaşan torpaqları görürük. Və bu torpaqların rəngini dəyişdirən əsas amillər məhz bunlardır. Biz ekvatorial iqlim qurşağında qırmızı torpaqlara rast gələ bilərik. Çünki orada torpağın tərkibində dəmirin miqdarının çox olması torpağın rəngini qırmızı rəngə boyuyur. Eyni zamanda çöl zonalarında daha məhsuldar torpaqları, qara torpaqları görə bilərik. Səhralıq ərazilərdə və yarım səhralarda isə boz torpaqlara rast gəlinir. Belə bir qanuna uyğunluq müəyyən edə bilərik. Torpağın rəngi tütləşdikcə onun münbitliyi və məhsuldarlığı artır. Siz bu slaydda başqa bir torpaq qatlarını müşahidə edə bilərsiniz. Burada boz torpaqlar, burada qara torpaqlar, burada qırmızı torpaqlar, burada isə tünd şabaldı torpaqlar əks olunub. Dəyərli şagirdlər, mövzunun sonunda verilmiş tapşırıqları icra etməklə biliklərinizi daha da möhkəmləndirə bilərsiniz. Diqqətinizə görə sağ olun.